Salam əziz izləyicilər, mən Həsən və Sevinç. Bugün sizinlə insanları tanıma sənəti mövzusu haqqında danışacağım. İnsanları tanıma sənəti. Ümumiyyətlə, dünyada bu qədər insan var. Sözsüz ki, biz bütün dünyanın insanlarını tanıya bilmərik. Bəlkə də haradasa sizə yaxın sirdaş ola biləcək bir insan yaşayır, amma siz heç onu tanımırsınız. Amma siz 5 dəqiqə danışdığınız bir insan haqqında hər hansı bir fikir artıq irəli sürə bilirsiniz. Məsələn, hər hansı bir insanla tanış olursunuz, yeni bir insanla bir haradasa rastlaşırsınız, onunla ünsiyyət qurursunuz və misal üçün iş yerində və haradasa lap sosial şəbəkədə danışan zaman 5 dəqiqə ərzində artıq siz onun haqqında hər hansı bir fikir irəli sürə bilərsiniz. Deyə bilərsiniz ki, əla insandır, mən o insanla çox böyük məmnuniyyətlə danışaram, ünsiyyət quraram, daha da tanımaq istəyərəm. O insandan mənə müsbət enerji gəlir. Amma bəzən də olur ki, deyirsiniz ki, yox, bu insan çox maraqsız idi, çalışım tez bundan ünsiyyətimi kəsim, danışmayım, mənə mənfi enerji gəlir və s. Amma bu 5 dəqiqə ərzində siz ondan hər hansı bir rezümə almamışsınız, hər hansı bir tutaq ki, onun haqqında bir informasiya toplaya bilməzsiniz 5 dəqiqə ərzində. Amma insanın üz mimikaları, bədən danışığı, bədən dili, psixoloji dildə desə, bədən dili bizə insan haqqında məlumatlar verir. Amma biz bu məlumatları nə dərəcədə düzgün qəbul edir və nə dərəcədə düzgün anlayırıq məsələsi var. Yəni, mən sizə bəzi xırdalıqları çatdırmaq istəyərdim ki, haradasa sizə də insanları tanımaqda rahat olsun. Çünki insanın bədəni və onun ağlı, o bunlar bir-birindən bağlıdır. Yəni, məsələn, əgərlərim hər hansı bir məclisdəsizsə və bir insanla ünsiyyət qurmağa başlayırsınızsa və həmin ünsiyyət zamanı, əgər həmin insan sizə şablon cavablar verirsə, hə, çox sağ ol, çox sağ ol ki, soruşdun, çox sağ ol ki, maraqlandın. Yəni, bu artıq sizə bir siqnallardır ki, sizinlə ünsiyyət bu insana maraqsızdır və bu insan artıq getmək istəyir. Və məsələn, həmin insanın bədən, məsəl üçün bədəni sizinlə paralel, yəni sizə üzünüzə baxmır, artıq bir qədər yanaqıdır, sanki bu dəqiqə çıxıb gedəcək kimi. Yəni, bu artıq sizə bir siqnal olmalıdır. Və tutaq ki, onun üz mimikasından, məsələn, ola bilər ki, ünsiyyət zamanı, hər hansı bir insanla ünsiyyət qurursunuz və siz artıq bir məkanın içindəsiniz, amma həmin insan yenə də eynəyi gözündən çıxartmır. Yəni, artıq bu sizə siqnal olmalıdır ki, bu insan yəmənlə səmimi bir ünsiyyət qurmaq istəmir və ya sadəcə olaraq sizin ünsiyyətiniz bir-biri ilə uyğun gəlmir. Bu kimi xırdalıqlara biz daim diqqət yetirməliyik. Yəni, əslində bizim insanlarla ünsiyyət zamanı, onların ünsiyyət zamanı, onların göstərdikləri o xırda, belə deyək, mikro mimikalar var ki, artıq onlar bizə bir siqnallar verirlər. Məsələn, tutaq ki, hər hansı bir insan danışan zaman tez-tez gözlərini aparır. O tərəfə, yəni sizlə danışır, amma tez-tez o tərəf bu tərəfə aparır. Ya bu artıq o deməkdir ki, ya bu insan sizinlə səmimi bir ünsiyyət qurmaq istəmir və ya həmin insan nəyisə artıq gizlədir və ya həmin insan sadəcə olaraq çıxıb getmək istəyir. Onunla əlavə olaraq, məsələn, insanların, biz deyək ki, tez-tez bu bir əl qoyuluş bir tərzi var və bu əl qoyuluş tərzi artıq sizə bir yox siqnalı deməkdir. Yəni, bu sizdən, bu insanın haradasa sizi özünüzə bağlı, yəni qapalıdır həmin insan sizə qarşı. Yəni, onun sizin verdiyiniz suallar artıq ondan siz səmimi cavablar gözləməyin. Çünki bu insan artıq əlin bu formada qoymaqla sizə bədən dili ilə göstərir ki, mən sadəcə olaraq qapalıyam. Başqa bir nüanslardan danışsaq, məsəl üçün, biz insanlarla ünsiyyət quran zaman, misal üçün, bəzi insanlar həddən çox sıxılırlar. Məsələn, həddən çox hərəkətlərində çiyinləri sıxıntı, məsələn, bu formada danışır sizinlə və ya, misal üçün, çalışır belini həddən çox əyir, gözlərini tez-tez aşağı aparır, çənə hissəsi tez-tez aşağı baxırsa, bu artıq hansısa bir komplekslərin əlamətləridir və unutmayın ki, insanın ümumiyyətlə mimikaları, insanın ümumiyyətlə
bədən dilindən əlavə insanın 80% mimikaları başdan yəni yuxarı, yəni üz mimikalarından biz artıq onun hansı hisslər keçirdiyini, hansı belə deyək də vəziyyətdə olduğunu hiss edə bilərik. Bəli, gülüş hamımız gülüşü ayırd edə bilirik. Amma bəzən olur ki, insanlar bu hisslərini gizlətməyə çalışırlar. Bəzən olur ki, insanlar keçirdiyi hissləri gizlədən zaman nə qədər gizlətsələr də xırda mimiklər həmişə özünü göstərir. Məsələn, hər hansı bir işçi işə düzələn zaman, məsələn, ona bir təklif gəlir ki, bəli, biz sizi işə götürürük, sizin ayda 3000 manat maaşınız olacaq. Sözsüz ki, bu sevindirici haldır, amma onu göstərmək istəmir. Amma o xırda mimik bir cizgi üzündən mütləq keçir. O xırdalıqlara diqqət yetirin. Və ya, məsələn, siz işə düzələn zaman sizin CV-nizə əlini alır, çox gözəl, çox gözəl, biz sizə zəng edəcəyik və bağlayıb qırağa qoyurlar, heç bir sual vermədən. Artıq inanın ki, zəng edən olmayacaq. Yəni, bu artıq bir siqnal idi sizə ki, zəng edən olmayacaq. Və biz, belə deyək də, insanları əslində tanımağa çalışan zaman birinci dərk etməliyik ki, qarşımızdakı insandan nə gözləyirik, həmin insandan biz nə istəyirik və biz ilk növbədə özümüzü tanımalıyıq. Bu çox önəmli bir şeydir. Yəni, başqasını tanımağa can attıqca çalışın, ilk növbədə özünüzü dərk edin ki, mən ümumiyyətlə həyatdan nə istəyirəm, mən qarşımdakı insandan nə istəyirəm, mən qarşıdakı insandan nələr gözləyirəm və onunla bağlı özüm üçün hansı xəyallar qururam. Məsələn, tutaq ki, hər hansı bir qız və oğlan tanış olurlar. Və oğlan nə etsin ki, əgər qız artıq öz fantaziyalarında, müxtəlif fantaziyalar qurub həmin insan haqqında və üstündən bir kay keçəndən sonra deyir ki, sən başqa cür adamıydın, amma indi dəyişilmisən çox. Əslində o dəyişilməyib. Sadəcə olaraq, siz özünüzdə o qədər onun haqqında fantaziyalar, özünüz onun haqqında elə bir xəyallar qurmuşsunuz ki, reallıqdan uzaq xəyallar. Və həmin insan sadəcə olaraq heç o reallıq, yəni həmin xəyallara uyğun bir insan deyil. Və o əslində heç dəyişilməyib, o elə belə idi. Sadəcə olaraq siz onu elə görmək istəyirdiniz. Ona görə ən birinci insanları tanımağa çalışan zaman ilk növbədə özünüzü tanımalısınız. İnsan da özünü tanıması nədir? İnsanın özünü tanıması bu mütaliə yoluyla, müşahidə etmə yoluyla, özü özünü müşahidə etməsi ilə. Məsələn, güzgünün qarşısında özünüz dayanın, danışın, üz mimikalarınıza diqqət yetirin. Özünüz öz üz mimikalarınızı, özünüzün bədən dilinizi kontrol etməyə öyrənin. Önəmli olan durumlar. Çünki necə siz başqalarını tanımağa çalışırsınızsa, elə də sizi tanımaq istəyirlər. Ona görə özünüz də həmin o mimikaları, həmin bədən dilinizi kontrol etməyə mütləq bacarmalısınız. Və ikinci məsələyə gəldikdə isə biz diqqət, həm qarşımızdakı insanın göz baxışlarına diqqət yetirməli. Məsəl üçün, həmin insan sizinlə danışan zaman gözünüzün içinə baxır ya yox. Həmin insan danışan zaman sadəcə olaraq bayaq istifadə etdim, şablon sözlərdən istifadə edir, yoxsa həqiqətən maraqlı bir suallarla, maraqlı bir cavablarla ünsiyyəti davam elətdirir. Məsələn, tutaq ki, hər hansı bir məclisdəsiz və hər hansı bir insanla tanış olmaq istəyirsiniz. İlk növbədə gəlin belə danışaq ki, biz insanlarla tanış olmaq istəyiriksə, sadəcə olaraq dayanıb həmin insana baxırıqsa, biz onun diqqətini cəlb edə bilməyəcəyik. Biz özümüz maraqlı bir ünsiyyət quran, qarşımızdakı insanla ünsiyyət quran bir varlıq olmalıyıq ki, ətrafdakı insanları maraqlandırsın ki, görə bunlar nə haqqında danışırlar ki, mən də bununla danışım. Yəni, bu artıq bir sizin maraqlı bir insan olduğunuzun nümunəsidir. Yoxsa sadəcə olaraq siz tək bir qıraqda durub və kiməsə danışmaq istəyirsiniz və gözləyirsiniz ki, o insan sizə yaxınlarsın, yəni bu olmayacaq. Başqa bir nüans gedək ki, məsələn, olur ki, bəzən tutaq ki, insanların hər hansı bir məclisdə siz ünsiyyət quran zaman danışırsınız, amma o insanın fikri başqa bir yerdədir. Deməli, sizin danışdığınız əslində o insan üçün həqiqətən maraqlı deyil. Biz
danışan zaman diqqət yetirməliyik ki, biz qarşımızdakı insana nə deyirik və nə haqqında danışıq. Məsələn, tutaq ki, hər hansı bir gözəl gözləri olan bir xanıma, bir bəy deyirsə, nə gözəl gözləriniz var və bu qız artıq bunu bir 10-cu dəfə eşidibsə, sözsüz ki, ona heç bir reaksiyası verməyəcək. Amma həmin qız, məsələn, tutaq ki, 5 aydır iş yerindəsiz və 5 ayda hansısa proyekt üzərində əziyyət çəkir və o proyektlə əlaqəli siz bir cümlə deyirsinizsə, çox gözəl işləyirsən, çox bəyənirəm bu işini, burada bu işi necə etdin? Artıq siz nə etdiniz? Onu cəlb etdiniz ünsiyyətə. Yəni, bu artıq o insanı özünüzə cəlb etmək və onunla ünsiyyəti davam elətdirməyə gətirib çıxardır. Başqa bir, ümumiyyətlə, insanları müşahidə etməkdən qorxmayın. İnsanları müşahidə edin və insanları müşahidə etdikcə özünüz təcrübələrdə özünüzü də yoxlayın. Çünki bunu təcrübədən keçirtməsəz, siz sadəcə o insanları tanıya bilməyəcəksiniz. Və biz çalışmalıyıq, məsələn, tutaq ki, gəlin başqa bir misal gətirin. Məsələn, hər hansı bir restorana getsəz, indi birinci gündən artıq gedə bilərsiniz. Məsələn, sosial məsafəyə diqqət yetirərək əlbəttə. Məsələn, getsəz, hər hansı bir oğlan və qız əyləşib bir-biri ilə ünsiyyət qurursa, görərsiniz ki, əgər onların bir-birini sözsüz ki, istəyirlər ki, xoş bir yaddaşda qalsınlar, bu zaman bəzi jestlər, bəzi hərəkətlər var ki, qızlar və oğlanlar tərəfindən həmişə olur və bu jestlər də müxtəlifdir. Məsələn, kişilər daha çox çalışırlar, məsələn, bəyəndiyi bir xanım olanda və istədiyi bir yerdədir ki, harada ki, ona diqqət yetirsinlər, çalışırlar, məsələn, qamətlərini düzəldirlər, ruh başqalarını düzəldirlər, düymələrini diqqət yetirirlər. Bu artıq bir siqnaldır ki, həmin insanın müsbət bir həmin məclisdə bir müsbət bir aura yaratmağa çalışır. Xanımlar isə çox vaxtda bu situasiyalarda diqqət yetirsə saçları ilə oynayırlar. Yəni saçlarına toxunmağa, onu daha gözəl bir vəziyyətə salmağa çalışırlar və həddən çox bəyəndikləri bir insanla ünsiyyət quran zaman xanımlar daha çox, məsələn, boğazlarında sep varlarsa, çalışırlar bu sepi o tərəf, bu tərəf. Əslində, bu bir həyəcanın siqnalıdır ki, yəni mən çox bəyənirəm və həyəcan keçirdirəm ki, birdən nəsə düz danışmaram, nəsə düz demərəm və bu bizim münasibətlərə bir mənfi gətirir və ya başqa bir, hər hansı bir bəzək əşyası varsa, həmin əşyanı çalışır, əynində o tərəf bu tərəfə fırladır. Bundan əlavə olaraq səs tonları. Səs tonları çox önəmlidir. Yəni, insanın danışığı, səs tembri bizə çox şey deyə bilər. Məsələn, deyərdim ki, həddən çox sözsüz ki, əsəbi insanlar daha çox səs tonları yüksək olur. Fərq etmir kimlə danışırlar, daha çox onlar kəskin, səs tonları yüksək, tembrli danışırlar. Ümumiyyətlə, introvert, yəni introvert və sakit təbiətli insanlar asta danışıqda, asta səs tonlarında və cümlələri daha asta olur. Əgər sanqvinik tipindən danışırıqsa, yəni sanqvinik daha çox güləriz, danışan, həyat sevər bir insan olaraq, onlar daha çox mimikalarla, əl qolla, məsələn, mən sanqvinikam və daha çox mimik jestlərdən istifadə edirəm. Xoleriklər isə daha çox bir qədər onlar daha sərt cavablarla reaksiya verirlər. Məsələn, əgərlərim hər hansı bir sakit təbiətli insandırsa, onun yerişi də astadır. Amma, məsələn, sanqvinik və xolerik insanlardan danışırıqsa, onların yerişi də sürətlidir, hərəkətləri də sürətlidir, danışıqları da sürətlidir, səs tembrları da yuxarıdır və onlar hər bir məclisdə diqqəti özlərinə cəlb etməyə bacarırlar. Introvert insanlar isə, yəni daha çox sakit təbiətli, melanxolik, fleqmatik tipli insanlar isə, bunlar daha çox həmin sanqvinik və xolerikləri dinləməyi üstünlük verir. İkili münasibətlərdə gözləntiləri azaltmaq üçün məsləhətləriniz necə olar? Əgər hər hansı bir yerdəsizsə və siz hər hansı bir insanla, məsələn, lap sosial şəbəkə vasitəsilə ünsiyyət qurursunuz. Əgər həmin insan sizin suallarınıza, məsələn, tez-tez yayınırsa, sizin suallarınıza konkret cavablar vermirsə, danışan zaman tez-tez
Çox-çox bu tip səslərlə, bir dəqiqə, başqa-başqa söz birləşməsləri əlavə edərək söhbəti uzadırsa, artıq siz həmin insandan səmimi bir cavab gözləməyin. Və haradasa artıq çalışın həmin insanı bir qədər başqa cür qiymətləndirin. Necə mən tez-tez depressiya tak. Bəzi adamlar var ki, onlarla elə ilk görüşdən, ünsiyyətdən həzz alırsan. Bəzi elə insana rast gəlirsən ki, elə onu uzaqdan görüb qaçmaq istərsən. Bəli, bu əslində bizim biz uşaqlıqdan daim insanları müşahidə edərək böyüyürük və biz müşahidə etdikcə hər hansı bir təcrübəyə yiyələnirik. Və artıq qarşımızda olan bir insanın xarici görünüşündən biz onun haqqında bir öz beynimizdə 5 dəqiqə ərzində bir yazılı formada özümüz üçün bir nəticə çıxardırıq ki, bu insan mənə uyğundur, mən onunla ünsiyyət qura bilərəm ya yox. Amma bunun üçün insan özü dərk etməlidir ki, mənə necə insan lazımdır ki, mən ünsiyyət qurum. Bu da çox önəmlidir. Yəni biz, məsələn, əgərlərim, öz istəklərimizi, özümüzə necə insan lazım olduğunu dərk etmiriksə, qarşımızdakı insandan onun bizim istəyimizə uyğun olaraq dəyişilməsini tələb etməyimiz gülməlidir. Çünki biz heç özümüz bilmirik necə insan istəyirik. Ona görə insan mütləq ilk növbədə ayırd etməlidir ki, mənə həyatda necə adam lazımdır ki, mən qarşımdakı insandan da nələr gözləyirəm və həmin insan o gözləntilərə uyğundurmu, yoxsa uyğun deyil. Ondan sonra hər hansı bir nəticəyə gəlmək olar. Düzdür, deyərdim ki, çox zaman insan həyat təcrübəsi yığdıqca və insanın həyat təcrübəsinin belə müşahidələr apardıqca, insan mütaliələr etdikcə, insan savadını artırdıqca insanları çox asanlıqla tanıya bilir və bu onun həyatında da, işində də hər bir yerdə ona yardımcıdır. Amma bəzən olur ki, İnsanı tanımaqda çətinlik çəkir və 5 dəqiqə ərzində verdiyi qərar yanlış ola bilər. Ona görə diqqətli olmaq lazımdır belə məsələlərdə. Danışanda çox emosiya və mimika ilə danışıram, amma istəyirəm sakit olun. Bunun üçün gözəl bir variant var. Video kameranı qoyursunuz qarşınızda və danışan zaman başlayın danışmağa. Danışdıqca özünüz öz danışdığınızı kontrol etməyə başlayın. Öz hərəkətlərinizə baxın. Danışdıqdan sonra hər hansı bir yəni özünüzlə danışdıqdan sonra yenidən həmin video baxın. Öz hərəkətlərinizi müşahidə edin. Müşahidə etdikcə öz yanlışlarınızı görməyə başlayın. Çünki bu çox önəmli bir şeydir. Sizin o emosiyalarınızı və hisslərinizi kontrol edə bilməməyinizdən başqa insanlar bundan istifadə edə bilərlər və özlərinə lazımı tərəfdə sizi yönəldə bilərlər. Ona görə insan çalışmalıdır ilk növbədə özünü düzgün kontrol etsin. Başqalarını artıq özünüzü kontrol etməyə başladıqdan sonra başqalarını kontrol etmək çox asan olacaq. Deməzdim başqalarını kontrol etmək, başqalarını anlamaq gəlin desə daha düzgün olardı. Gəlin belə bir şey deyək. Məsələn, hər hansısa bir, tutaq ki, bir məclisdəsiniz və məclislərdə olan zaman insanları tanımaq üçün ən gözəl vasitələrdən biri, yəni deyirəm, müşahidədir. Məsələn, diqqət yetirin. Başqa insanlar, məsələn, bir insan danışır, hamı onu dinləyir. Buna səbəb nədir? Bir gün mənim bir pasientim var idi. Cılız bir oğlan idi. Deyir ki, bəs mənim bir dostum var. Hamı onu bəyənir, hamı onunla ünsiyyət qurmağa can atır. Mən həmişə qıraq kölgədə qalıram, ünsiyyət qurmağa utanıram, sosial fobiya və s. və laxır. Əslində, bu bir sosial fobiyanın əlamətləri ilə mənə müraciət etmişdir. Biz onunla seansa başlayan zaman o deyirdi ki, yox, mən mütləq sürətdə onu, o hündür boy, misal üçün o idmana gedir, onun əzəlləri və s. ona görə o hamının xoşuna gəlir. Mən də idmana gedim, əzəllərimi belə işləyim, idman edim, çox gözəl. Mən çox tərəfdarıyam, əla. Amma bu idman edən zaman bu özünə güvən hissini artırır, əla, bütün bunlar. Amma sosial fobiya əgər o sıxıntılar baş verirsə, bunlar sizin xarici görünüşünüzlə bağlı deyil. Bu, yəni sizin bəzi insanlar düşünürlər ki, məsələn, mən o zaman diqqət mərkəzindəyəmsə, əgər həddən çox gözəl geyimdəyəm, əgər həddən çox, belə deyək də, yaraşıqlı bir viddəyəm deyə, mən hamının diqqətini cəlb edə bilərəm. Bəli, diqqəti cəlb edə bilərsiniz. 5 dəqiqə.
Amma sizinlə ünsiyyət qurduqdan sonra, əgər sizin dünya görüşünüz aşağı səviyyədədirsə, sizin danışıq tərziniz maraqlı deyilsə və sizin mimikalarınız müsbət emosiya insanlarda yaratmırsa, həmin insanlar 5 dəqiqədən sonra sadəcə olaraq o şablon sözlərdən istifadə edib oradan qaçacaqlar. Yəni, xarici görünüş, bəli, 5 dəqiqə rol oynayır, amma 5 dəqiqədən sonra hər bir insan çalışır, savadlı, dünya görüşlü bir insanla ünsiyyət qursun. Ona görə çalışmaq lazımdır ki, daim öz üzərinizdə işləyin, inkişaf edin və sağlamlığınıza diqqət yetirin. Çox təşəkkür edirəm, sağ olun.